Bayaq belə bir məsələ anons elədik. Dedik ki, məktəbdə jurnal və gündəliklər ləğv oluna bilər. Yaşını valideyn uşağının necə oxuması, bugün həqiqətən də dərsdə olması, dərsdən qaçmaması, nə eləməsi, bunu necə izləyəcək, məktəb bunu necə təmin eləyəcək bu davamlılığı, qiymətləndirmə necə aparılacaq, bunun bütün bunlara belə deyə, cavabı indi eşidəcəksiniz. Layihə gerçəkləşsə, bütün məktəblərdə jurnal və gündəliklər ləğv oluna bilər. Valideynlər məsafədən asılı olmayaraq, övladının təhsil müəssisəsindəki hər addımını izləyə biləcək. Xaçmaz sakini Cəmil Əlizadənin təqdim etdiyi layihə Təhsil Nazirliyi tərəfindən artıq müsbət rəyini alıb. Elektron jurnal proqramı valideyn və müəllim arasında birbaşa kommunikasiya yarada biləcək. Bu proqramın tətbiq olunduğu təhsil müəssisələrində valideynlər məsafədən asılı olmayaraq övladları barədə hər gün informasiya ala bilərlər. Bura qiymətləndirilmə ilə yanaşı, davamiyyət və davranışla bağlı statistik göstəricilər də daxildir. Cəmil Əlizadə bildirir ki, elektron jurnalla işləyən müəllim istədiyi zaman həftəlik, aylıq, illik statistik qiymətləri bir düyməni basmaqla hesablaya bilər. Həmçinin valideynlər də sistemə daxil olaraq yalnız öz övladları haqqında ən xırda detalları, aylıq, illik statistik rəqəmləri öyrənə bilər. Valideyn məlumatları anbaan öz mobil telefonunda həmin informasiyaları alacaqdır. Qeyd edək ki, Cəmil Əlizadənin ali təhsili yoxdur. O, yalnız ideyanı irəli sürüb. Bu işdə ona proqramçı və infografika üzrə peşəkarlaşmış dostları kömək edir. Cəmilin irəli sürdüyü bu ideyanı biz artıq proqramlaşdırmağa çalışırıq və bunun üçün də biz artıq bir sıra proqramistlərlə danışmışıq və onlar da bu ideyanı bəyəniblər. Yalnız qalır bu proqramın hazırlanması və onun dizayn verilməsi, onun daha da təkmilləşdirilməsi. Biz uşaqların qiymətləndirilməsini daha maraqlı etmək üçün smaytlərdən və digər əlavə vasitələrdən istifadə etmişik və bu da uşaqların daha yaxşı oxuması üçün, onların dərsə daha da həvəsli yanaşması üçün bir formadır, bir şərait yaratmaq üçün təşkil etmişik biz bunu. İstedadlı gənclər Şimal regionunda keçirilən startap layihənin birincisi olub. Hazırda onlar Respublika mərhələsinə hazırlaşır. Proqram bu müsabiqədə də müsbət rəy alsa, ümumtəhsil müəssisələrində tətbiq oluna bilər.